Bir padşahın ağıllı vəziri var idi. Vəzir bir müddət idi ki, saraya gəlmirdi. Padişah o biri vəzirdən soruşur: "Filan vəzir haradadır?" Dedilər ki, öz işindən əl çəkib və Allaha ibadət ilə məşğuldur. Padişah vəzirin yanına getdi və ondan soruşdu: "Məndən hansı bir xətanı gördün ki, vizarət xananı boşladın?" Vəzir dedi: "Beş səbəbə görə oradan uzaqlaşdım. Birincisi odur ki, sən oturmuşdun və mən sənin hüzurunda ayaq üstə qalırdım. İndi bir Allaha bəndəlik edirəm ki, namaz vaxtında da oturmağa hökmedir. İkincisi odur ki, təam yeyirdin və mən baxırdım. İndi bir ruzi verən tapmışam ki, özü yemir və məni yedizdirir. Üçüncüsü olur ki, sən yatırdın və mən gözləyirdim. İndi bir Allaha ibadət edirəm ki, özü yatmır və məni gözləyir. Dördüncüsü odur ki, qorxurdum əgər sən ölsən, mənə düşmənlərindən ziyan gələcəkdir. İndi mənim Allahım elədir ki, heç vaxt ölməyəcəkdir və mənə düşmənlərdən ziyan dəyməyəcəkdir. Beşinci odur ki, qorxurdum əgər məndən bir günah baş versə, sən məni bağışlamayacaqsan. İndi mənim Allahım elə bağışlayandır ki, bütün günahlarımı əff edir.